proqramımızın ilk qonağını emi təqdim etməyin vaxtı gəlib çatdı. Əslində hər zaman bu sənət növləri haqqında danışanda bax elə makrame sənəti də mənim diqqətimi cəlb eləyirdi və ümid eləyirdim ki bir gün məhz bu peşə ilə bu sənətlə məşğul olan bir insanla mən də tanış olacağam və onun necə işlədiyini görəcəm. Xüsusilə həmin gündə. Bəli, xüsusilə son dövrlər çox dəbdədir bax bu cür hazırlanan makrame sənəti nümunələri və əsasən də nəinki aksesuarlar, eyni zamanda xanımlar evlərin dizaynında da məhz istifadə edirlər makrame sənəti nümunələrindən. Tamaşaçılarımızı intizarda qoymayaq. Cahan xanım İsmailovanı dəvət edirik. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Gəlməsində əmək olan Cahan xanım. Təşəkkür edirik gəlişinizə görə. Gəncdir, cavandır, enerjisi çoxdur və ona görə də bəli, peşəsini sevdiyi üçün bu cür gözəl sənət nümunələri ərsəyə gəlib. Mən bunlar barədə danışmaq istəyirəm, amma təbii ki, ilk olaraq bir sual vermək istəyirəm. Cahan xanım, nə qədər vaxtdır ki, bu peşə ilə məşğulsunuz ki, bu cür gözəl nümunələr ərsəyə gətirmişsiniz? Yəni, yaşınıza baxanda təcrübənizin az olduğunu demək istəyirəm, amma işlərə də baxanda digər bir fikir. Belə deyək də, ağlımı qarışdırır. Xayiş edirəm, bu sualarımı gətirəsiniz. Əslində, 5-ci sinifdə oxuyandan bizdə əmək dərsləri olurdu. Bu vaxtdan müəllimin bizdə maraq yaratmışdı. Həm də mənim anam da toxuculuqla məşğul olur, oradan keçibdi mənə. Və o vaxtdan başlamışam. Daha sonra demək olar ki, bir il olar, tam profesional şəkildə məşğul oluram. Pandemiyadan sonra universitetdə dayandı deyə evdə boş vaxtımız çox olurdu. Və özümə Instagram səhifəsi açdım, fikirləşdim ki, yaxşı olar, insanlarla paylaşım və xoş təəssürat da əldə elədim. Bu sizdə alınır. Hərəsi özü-özlüyündə fərqli, istər dizaynı, istər naxışları, istər bəzəkləri. Zövq oxşuyur. Hər makrame vardır. Məsələn, bu makrame toxunuşu ilə alınıb, amma bu kurçak vasitəsi ilə. Hansı ilə toxumaq daha asandır və hansı sizə daha uyğundur, daha yaxın hiss edirsiniz özünüzü onu toxuyanda? Əslində, hər ikisi maraqlıdır. Amma bəzi günlərdə sırf istəyirəm ki, makrame ilə məşğul olun. Hansı daha çətindir, belə deyim? Makrame nisbətən çətindir, bilirsiniz niyə? Çünki orada sadəcə əllərlə işləyirsiniz, düyünlərlə. Ayaq üstə durub toxmaq lazımdır bunun üçün. Ayaq üstə dediniz, yeri gəlmişkən, bax, burada qəşəng ayaqqabılar da var. Dözümlüdür, yoxsa? Dözümlüdür. Gözəllik üçündür bu? Yox, dözümlüdür. Nümunədir? Bəli, dözümlüdür. Yəni, müştərilərin geri dönüşlərinə əsasən keyfiyyətlidir. Düzü bizi həmişə maraqlandıran suallardan biri də olur ki, xüsusilə səbdəni. Bax, bunu biz əldə etdik məsəl üçün. Bundan zövq aldıq və yaxud da istənilən halda hədiyə etdik. Sonraki mərhələdə buna qulluq vasitəsi nədən ibarətdir və mümkündürmü, yəni təravətini itirməyəcək. Çünki bu təbii iplərdən hazırlanır və xüsusi qulluq tələb edir bu cür əşyalar. Buyurun. Quru təmizləmə məncə yaxşı variant ola bilər. Çünki paltar yuyan maşında zədələnə bilər və formasını itirə bilər. Xüsusən də burada gördüyünüz kimi belə qruplar vardı. Onları paltar yuyan maşında istifadə etmək olmaz. Buna görə quru təmizləməni tövsiyə edə bilərəm. Suallarım o qədər çoxdur ki, baxın... Bu sənin mövzundur, buyurun. Bilirsiniz, bax, digər maraqlı məqam ondan ibarətdir ki, bu da makramədir, düzdür. İki dənə fərqli ipdən toxunan çantalar var. Biri qalın ip, digəri isə incə ip. Maraqlıdır, hansı ilə toxumaq daha çətindir? İncə iplə, yoxsa qalın iplə? İncə iplə toxumaq nisbətən çətindir, çünki çox vaxt aparır, naxışlar gec artır, buna görə çətindir. Və daha sıxdır, səhv etmirəmsə. Amma qalın iplə toxuyanda, məsələn, mən bunu 2 saat ərzində bitirmişdim. Ay, nə gözəl. Çünki tez artır. 2 saat tezdir, yoxsa normal bir tezdir? Amma bunu haradasa bir həftəyə toxumuşdum. Hər biri istənilən halda, hər biri gözəldir, qəşəngdir, amma bizim tamaşaçılarımız da axı istəyir bugün izləsinlər, görsünlər ki, bax, bu makrame deyilə. Və bir daha əmin olaq ki, bu həqiqətən sizin əşinizdir. Sintez var, aha. Bax, bunu bilmirdim ki, bunu sintez etmək olur. Bəli, sintezdir, çünki bu hissəni kurçak vasitəsindən toxumuşam belə bir ölçüdə. Bəli. Daha sonra bura ipləri kəsib bağlayıb düyünləyirəm və makrameni toxuyuram. Qapağı makrame olacaqdır. Buyurun, Cahan xanım. Bu dizayn, ümumiyyətlə, stil necə gəlir ağlınıza? Naxışları bilirəm. Müxtəlif naxışlar vardır. İnternetdə bu naxışlara baxıram. Daha sonra fikirləşirəm ki, hansıları bir araya gətirsəm, göz oxşayan olar.
Ve belə bir şey ortaya çıxırdı. Yəqin gidib tendensiyalarını izləyirsiniz. Yani bəli, izləyirəm. Bugün trendde nədir? Xanımların marağına nə səbəb ola bilər? Bəli, bəli, bəli. Xüsusilə rənglər də zövqlə seçilib. Xüsusilə makrame sənətində daha çox bu bej, bəli, açıq tonlar, bəli, tonlardan istifadə olunur. Yəqin ki, bu sifarişlər arasında ev üçün bəzək əşyaları sifariş edənlər də olur. Xüsusilə bu bir neçə il ərzində dəbdədir. Əslində mən hazırlaya bilirəm, amma üstünlük vermirəm. Çünki dizayn, ev dizaynı ilə məşğul olanda onlar biraz fərqlidir. Mənim marağım daha çox belə aksesuarlarıdır deyə, bəli, ev dizaynına aid işlər görürüm. Mənə həqiqətən də bu tələbatdan asılıdır, düzdür. Çox gözəl. Amma buyurun, işə başlayın. Onunla da məşğul olun. Başlayaq, buyurun. Hər şey nədən başlayır? Necə davam edir və? Təməl əsasında düyünlər durur makramedə. Düyünlərin sənətidir. Əsas düğünlerden biri de budur. Daha çok iki düğünden istifadə olunur. İkisini de bugün göstereceğim size. Yaxşı, bir düğünü səhv vurduysa sorunu açmaq çətin olmur? Yox, o kadar da çətin olmur. Çünkü elim öyrəşibdir. Olub eləncini alınır. Bəli, çox olubdur. Həm də mənim eğer artıq Cahan belə artıq səhv düğünler vurmur. Təzə model olanda olur ki, səhv eləyirəm. Görsən, səhv eləyirəm. Öyrənirəm axı onun için. Əlbəttə. Amma artıq öyrəşdiyim bir şey olanda dəfələrlə. Çox gözəl. Siz işə davam eləyin. Mənə elə gəlir ki, bu hardasa hörü hörməyə də oxşayır. Kənardan baxanda. Kənardan çox asan görünə bilər, amma əslində heç də asan deyil. Düz deyil canım. Bəli, düzgün ardıcılıq olmalıdır ki, naxış alasın. Həm bir yaxşı götürmə qabiliyyəti olmalıdır. Hər halda. Və bunu öyrədən təşəkkür olmalıdır. Necə ki, Cahan xanım biraz önce qısa müddət ərzində mənə bu işin sirlərini öyrətdi. Biz Cahan xanıma da təşəkkür etmək istəyirik. Vaxt ayırıb səhər tezdən. Kəndi maaş etdirək. Gəldi, təkcə gəlməklə kifayətlənmədi və bax bu cür əl işi ərsəyə gəldi proqram boyunca. Bəli. Siz de deyirdiniz 2 saat. Bu işe, peşeye olan sevgi neticesinde bu cür güzel eser ortaya çıxdı. Teşekkür ederim Cahan xanım. Bax, yeni-yeni uğurlara imza atmağınızı arzularız size. Minnettarım. Teşekkür ederim. Fəaliyyətiniz devamlı olacak. Ne kimi yenilikler olsa, xəbər tutup mütləqsiz dəvət edəcək. Programımızın qonağı sənətkar Cahan xanım İsmailova idi. İndi dikkat edirim. Kəmərniz de el işinizdir. Bəli, mən onu səhər daha hələ proqram başlamamışdan. Bəli, gördüm və çox gözəl olduğunu vurğulamışdım. El işi insana zövq verir. Onunla məşğul olmaq üçün hər vaxt imkan tapsanız, bu sənətin inceliklerine yerlənə bilərsiniz, maraq göstərirsinizsə, nə yaxşı.